10 milyonluq ölkə olmağımız münasibətilə Sumqayıtda silsilə tədbirlər keçirilib. Öncə ağac əkmə kampaniyası həyata keçirilib. Əkin aparılacaq sahələrdə təmizlik işləri aparılıb. Daha sonra ərazidə yaşıllıqların genişləndirilməsi üçün qızıl gül kollarının əkininə başlanılıb. Əlamətdar gün münasibətilə Sumqayıtda musiqili konsert tədbiri də təşkil edilib. Bulvarda keçirilən tədbirdə ziyalılar, gənc və yeniyetmələr həmçinin idarə müəssisə əməkdaşları iştirak edib. 2019-cu ilin aprelin 6-sında keçmiş Ağdərə rayonu sakini, hazırda Ağdam rayonunun Baş Güneytəpə kəndində qeydiyyatda olan məcburi köçkün Ocağova Nigar Çərkəz qızı ilə Həsən Ovrov Yunis oğlunun ailəsində Azərbaycanın 10 milyonuncu sakini dünyaya gəlib. Əlamətdar gün münasibətilə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Azərbaycan xalqını və uşağın valideynlərini təbrik edib. Daha sonra konsert proqramına start verilib. Səsləndirilən bir-birindən şən musiqi nömrələri tədbir iştirakçılarına əsl bayram abu havası yaşadıb. Həmçinin milli geyimli qızların rəngarəng rəqsləri maraqla qarşılanıb. Konsert proqramı axşam saatlarına qədər davam edib. Bildiyimiz kimi 2019-cu il aprelin 6-sı Azərbaycanda 10 milyonuncu vətəndaş dünyaya göz açdı. Bu çox sevindirici, qürur verici haldır. Hər bir xalqın, bir millətin, dövlətin gücü onun iqtisadiyyatında, hərbisində olduğu kimi əhalinin say çoxluğu da çox vacib əlamətlərdən biridir. Ölkə başçımızın da çox diqqət qayğısı, həmin ailənin təbriklənməsi bu da çox sevindirici hal oldu bizim üçün. Hal-hazırda Azərbaycanda iqtisadi inkişafı nəzərə alsaq, yəni artıq çox şaxlı ailələrə rast gəlinir. Bu da ölkəmizin iqtisadi inkişaf səviyyəsindən artıq 21-ci əsrə güclü bir dövlət kimi qədəm qoymuşuq. İnanıram ki, gələcəkdə də Azərbaycan xalqının sayı getdikcə çox olacaq. Biz fəxrlə, qürurla deyə bilərik ki, son dövrdə müstəqil Azərbaycanımız çox sürətlə inkişaf edir. Buna sübut üçün biz əsası ümummilli liderimiz Heydər Əliyev tərəfindən qoyulmuş uzaq görən siyasətin davamını aparan İlham Əliyevin siyasətini misal gətirə bilərik. Çünki son dövrlərdə inkişaf edən Azərbaycanın, inkişaf edən ordusu məhz Heydər Əliyevin təməlini qoyduğu İlham Əliyevin davam etdirdiyi siyasətinin nəticəsidir. Bugün biz fəxrlə deyə bilərik ki, bizim şəhərimiz də bu Azərbaycanın inkişafından kənarda qalmır. Sumqayıt şəhəri Azərbaycanın inkişafında bütün şəhər və kəndlərin bəlkə də önündə gedənidir, lideridir. Sumqayıt şəhəri son dövrlərdə çox inkişaf edir. Şəhərimizin inkişafı, şəhərimizdə salınan çoxlu parklar, buna misal olaraq biz dəniz kənarında salınan parkı misal gətirə bilərik. Cənab Prezidentimiz İlham Əliyev də bu salınan parka çox önəmli qiymətini vermişdi. Biz fəxr edirik ki, Azərbaycan vətəndaşı sayı 10 milyon nəfərə çatmışdı. Bu bizim inkişafımızın təcəssümüdür. Sonda atəşfəşanlıq təşkil edilib. Elvin Qudrətov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.